Hoş gördük. Ekonometrika dersinden növbəti dərsimiz estimators, yəni qiymətləndirmələr, daha çox buna həm də ad qoyurlar ki, statistikalar. Statistikaların, statistik qiymətləndirmələrin asimptotik xarakterləri. Burada ehtimalın limiti, həmçində ardıcıllıq konsistensi barədə danışacağıq. Dərsə keçməmişdən qabaq hər birinizi kanalımıza abunə olmağa və yeni gələn videoları tez əldə etmək üçün zınqırov düyməsini basmağa dəvət edirəm. Yenə də eyni kitabla keçirik biz. Yəni Introduction to Econometrics 5th Edition Christopher Daugherty-nin kitabıdır. Asimptotik xarakteristikalar, asimptotik xassələr, yəni estimator. Bizim hansı estimatorlarımız var? Yəni biz gəlin sizə bir xatırlatma edin bununla bağlı, estimatorlarla bağlı. Deyək ki, məsələn, bizim population varsa, bir population varsa, buna population adı qoyursa, bunun hansı xarakteristikalar var? Var mu, yəni bunun deməli riyazi gözləməsi, bir də var sigma. Sigma nədir? Bu da bunun standart kənarlaşması, standart sapmasıdır. Bunun xarakteristikalarıdır. Amma bu population-ın daha çox belə deyək də sırf onun parametrləridir. Biz burada deyərkən biz parametrləri nəzərə tuturuq. Parametr. Okay? Parametr. Okay? Parametrləri nəzərə tuturuq. Lakin biz əgər bundan xırda bir sample götürürüksə, kiçik bir sample götürürüksə, burada artıq sample-da nələr olur? Sample-da olur x orta, bunun estimator-dır, qiymətləndirməsidir və bir də nə olur? S, standart kənarlaşma, standart çapma. Bunlar nə üçündür? Bu iki deməli xarakteristikalar, bu iki xarakteristikalar population-ı qiymətləndirmək üçündür. Yəni sizə bir xatırlatma edim. İndi bunların hansı xarakteristikaları var? Gəlin onların haqqında danışaq. Asimptotik parametrlər, yəni hansı xassələr və əgər n, yəni n-in sonsuzluğa doğru, sonsuzluğa yaxınlaşırsa, burada hansı parametrlər var? Var ehtimalın limiti, probability limits, ehtimal limiti var. Və həmçinin consistency, ardıcıllıq məsələsi var. Həmçində central limit theorem. Bu nədir? Mərkəzi limit teoremi ayaqlı belə bir problem var. Adətən biz statistik göstəriciləri, yəni statistik estimatorları biz əldə edərkən, biz onlar haqqında, yəni ümumiyyətlə bir məsələn, onlar uyğundur mu, lazımlıdır mı haqqında, yəni belə bir fikir yürütmürük. Amma asimptotik xarakteristikalar ümumiyyətlə, ekonometrik analizin əsasıdır asimptotik xassələr. Çünki biz bundan əvvəl belə bir anlayış keçmişdik. Unbiasedness, yəni meyilsizlik. Var meyillik, var meyilsizlik. Meyilsizlik nə deməkdir? Bir ümumiyyətlə, x təsadüfi dəyişən meyilsiz qiyməti olurdu. Hansı x meyilsiz qiyməti, sonra biz hansı meyilsiz qiyməti tapırdıq. Variansın, yəni meyilsiz qiymətini tapırdı. Bu meyilsiz qiymətlər bizim nəyə kömək edirdi? Biz məcmu təsadüf dəyişək üçün fikir yürütmək üçün. Ona görə, yəni bu məsələləri bilmək bir ekonometrik üçün, ekonometrik tələbələr üçün çox vacibdir. Ehtimalın limiti. Ehtimalın limiti nə deməkdir? Yəni biz bununla başlayacağıq, ehtimalın limiti ilə bağlı başlayacağıq. Yəni bir xırda bir misal da verəcəyik bununla bağlı, bununla başlayacağıq. Ehtimal limiti, yəni burada z bir kəmiyyət varsa, bizim bu sample varsa, bu sample size, yəni onun a deməli göstəricisi var. Burada hansı ki bir sabit dəyişəndən biz onu çıxırıq, sabit kəmiyyətini biz onu çıxırıqsa və onun epsilon, hər hansı bir errordan böyük olmasının limiti nəyə doğru yaxınlaşır? Sıfıra yaxınlaşır. Bunu belə deyək, biraz belə izah formasında verməyə çalışacağım sizə. Burada məsələ nədən gedir? Deyək ki, məsələn, sizin bir qiymətləndirməniz var. Qiymətləndirməniz var. Və bu qiymətləndirmənin müəyyən bir nöqtədən çıxışı, gəlin belə deyək də, nöqtədən çıxışı var. Deməli, sizin bir, bayaq dediyim kimi, population size var, yəni population var. Məsələn, Azərbaycan əhalisinin, deyək ki, məsələn, boyu, əhalinin boyu, əhali boyu. Bu boyun, orta boyu haqqında fikir bildirmək istəyirsiniz. Bunun parametrləri var, orta boyu, mu var
Və həmçində bunun standart sapması var. Nə qədər sağa və nə qədər sola sapır. Yəni bu orta boy nə qədərdir? Bunun standart kənarlaşması var. Demək biz qiymətləndirmə edirdik nəyi burada? Yəni xarakteristikadan söhbət gedir. Yəni xarakteristikadan söhbət gedir. Daha doğrusu xarakteristika deyəsən mu, daha ki belə mu. Biz bunu qiymətləndiririk. Həmçinin bizdə mu qiymətləndirməsi edərkən deyək ki, məsələn siz yalnız bir sample götürürsə, məsələn 1000 nəfərdə olan sample götürürsə, bir sample götürürsə və ortalama tapırsa, burada müxtəlif yeni rəqəmlər çıxır ortaya. Yəni burada müxtəlif rəqəmlər çıxır ortaya. Sonra əgər bu bir sample götürürsüz, siz düşünün götürürsüz 5 sample. 5 5 elə bir ki, deməli oradan seçmələr götürürsüz. 5 dəfə 1000 götürürsüz müxtəlif hissələrdən. Burada artıq yəni artıq biraz da yəni yaxınlaşır deməli ortalamaya. Getdikcə məsələn deyək ki 100 sample götürürsünüz. 100 sample götürürsünüz. Onda nə olacaq? Daha da yaxınlaşacaq. Yəni o göstəricilər daha da yaxınlaşacaq. Belə-belə getdikcə belə bu formada belə bir xətt yaranacaq və bu xətt getdikcə daha çox yaxınlaşacaq nəyə? Daha çox yaxınlaşacaq. Bunun elə bir ki limiti, yəni daha çox yaxınlaşacaq sıfıra. Amma heç vaxt sıfır olmayacaq. Yəni bunu bilmək lazımdır ki, heç vaxt sıfır olmayacaq. Yəni probability heç vaxt sıfır olmayacaq. Amma sıfıra yaxın olacaq. Yəni elə bir ədəd olacaq ki, məcburi təsadüfi dəyişənin riyazi gözləməsinə ən yaxın bir kəmiyyət olacaq. Ona görə bu qiymətləndirmələrdə bunun limiti sıfıra yaxınlaşır. Görürsünüz, əgər biz seçmə sayını sonsuzluğa doğru artırdıqca bunun probability limit nəyə yaxınlaşır? Sıfıra doğru yaxınlaşır. Burada konstanta, yəni probability limit Zn üçün konstanta A kimi, yəni alfa kimi qeyd olunur. Həmçinin bu həmişə nədir? Bir hər hansı bir əmsaldır, yəni sabit kəmiyyətdir. Gəlin bunu bir misal üzərindən baxaq. Deyək ki, məsələn, burada biz nə edirik? X ortalama götürürük. Yəni məcmu təsadüfi dəyişəni qiymətləndirmək üçün onun ondan biz müəyyən bir x dedik ki, məsələn, müəyyən bir sample size götürürük, müəyyən bir seçmə götürürük və o seçmədə nəyi dəyərləndiririk? Biz hansı estimator-ı dəyərləndiririk? Biz o riyazi gözləməni dəyərləndiririk. Əgər bizim bir deməli bir deməli observation varımızdasa, bir müşahidəmiz varsa, bir müşahidəmiz varsa, n burada 1-ə bərabərdirsə, əlbəttə ki, onun deyir ki, burada riyazi gözləməsin deməli riyazi gözləməsi burada verilən o population riyazi gözləməsinə bərabər kimi götürülür və onun paylanması da, yəni daha doğrusu standart sapması da burada müəyyən bir sigma x-ə bərabər olduğunu göstəririk. Biz burada, yəni özümüz rahatçılığımız üçün hansı nəyi götürürük? X biz fikirləşirik ki, biz belə qiymətləndirik ki, x-in normal paylanması var. Yalnız bu normal paylanma bizim analizimizdə bir təsiri yoxdur. Sadəcə biz onu belə düşünürük. Həmçinin də onun x-in, yəni normal paylanması olur. Nə ilə? Onun sabit olaraq bir deməli standart deməli sabit olaraq bir riyazi gözləməsi var, həmçində variansı var. Və biz sample size-ı artırdıqca bu riyazi gözləmələri x neçə qədər x riyazi gözləmələri varsa, onları yəni deməli götürdüyümüz o seçmələrin sayına bölürük biz. Hər dəfə onun sayına bölürük. Bunun üçün yəni biz burada sadəcə bu misalda belə bir götürmüşük. Yəni bizim x-in riyazi gözləməsi məcmur riyazi gözləməsi 100-ə və onun standart kənarlaşması 50-yə bərabərdir. Bu diaqram üçün biz belə götürmüşük, belə bir assume eləmişik. Məsələn, deyək ki, burada başqa bir şey də qoya bilərik. Məsələn, boy məsələsi ilə bağlı biz bunu qoya bilərik. Belə deyək ki, məsələn, Azərbaycanın əhalisinin orta boyu 1.75-dir və onun standart kənarlaşması təqribən nə bilim 1 metrdir. Məsələn, 1 metr sağa və 1 metr sola olaraq dəyişir. Yəni ki, 1 metr 20 sm sağa və sola olaraq dəyişir. Bu standart kənarlaşmasıdır. Biz deməli buradakı sayda nə edirik? Yəni biz x-in qiymətləndirməsi, sample size götürəndə qiymətləndirmə edərkən nə edirik burada? Biz standart kənarlaşma hesablayarkən, standart kənarlaşma hesablayarkən bizim population standart kənarlaşmasını bölürük sample size-ın, yəni kvadratını. Biz neçə dəfə sample size götürürüksə o qədər kvadratını bölürük. Əgər bir sample size götürmüşüksə, bir seçmə götürmüşüksə, burada yəni standart kənarlaşma 50-dirsə, onu bölürük nəyə? Kök altında 1-ə. Və bu bizə nə verəcək? Yenə 50 verəcək. Amma sample size artdıqca burada varians daha da kiçilir.
Ve bu varyansın kiçilməsi qarşıda bizə nə kimi kömək eləyəcək və nə kimi problemlər yaradacaq, onu da görəcəyik biz. Deməli, getdikcə, yəni sample size böyüdükcə, standart tənəqdaşmadan getdikcə nə olur? Yəni bu daha da balacalaşacaq. Məsələn, de ki, məsələn bizim planındakı 1 götürmüşdüsə, əlbəttə ki, standart deviation, yəni burada standart sapma bizdə 50 olacaq. Amma 4 götürsə nə olacaq? Əlbəttə ki, 2-yə bölünəcək, artıq standart kənarlaşma 25 olacaq. Siz özünüz də görsəniz ki, görsəniz, burada paylanma daha çox nə oldu? Sıxlaşdı. Birincidə daha uzağa doğru paylanmışdı, yəni, amma ikincidə daha da sıxlaşıb, daha da yaxınlaşıb, müəyyən qədər yaxınlaşıb. İndi İrəli getdikcə, əgər 25 sample götürürsə, 25 dənə seçmə götürürsə, nə olacaq? Daha da kiçiləcək. Əlbəttə 25-in kök altından 25 çıxsaq 5 olacaq. 55-ə böləndə elə 10. Getdikcə, sample size artırdıqca standart kənarlaşma dalaca balacalaşır. Və bu bizim bu cədvəldə biz daha balaca, daha böyük sample size götürür. Daha da göründüyü kimi standart kənarlaşma daha da kiçilir. Və bunun deməli sample size, yəni seçmənin sayını artırdıqca bizə limit nəyə yaxınlaşır burada? Standart kənarlaşma sıfıra doğru kiçilir. Yəni getdikcə onun deməli oradakı yəni müşahidələrdəki hər bir müşahidələr cəmi yəni ümumi şey ortalama götürdükdə, müşahidələrin ortalaması götürdükdə bu getdikcə nəyin ətrafında daha sıx paylanır? Standart kənarlaşma getdikcə daha çox azalır və bu da onu göstərir ki, müşahidələrin göstəricilərinin yəni ortalaması daha çox riyazi gözləmə ətrafında daha da sıx yaxınlaşır ona. Yəni məcmu təsirdə dəyişən riyazi gözləməsi. Burada formal olaraq burada nə görünür? Deməli bu halda yani biz limitini hesaplayalım, problem limiti hesaplayalım. Gelir neye yakınlaşır? Yani bir alfa konstantına yakınlaşır. Ve bu probability limitidir. Deməli, məcmu təsadüfi dəyişənin qiymətləndirməsi edərkən, burada limitini alarkən biz görürsünüz burada sıfıra yaxınlaşma gedir bizdə. Və bu x orta gəlib nəyə yaxınlaşır? Deməli, bizim əvvəlki dərslərimizin bir sum-up eləsə belə bir nəticəyə gəlib çıxacaq ki, biz x ortaları, yəni riyazi gözləmələr, yəni hər dəfə hər bir sample size-dan tapdıqca və biz sample size-ı artırdıqca, seçmə müşahidələri artırdıqca, hər dəfə götürdüyü artırdıqca, yəni 1000 dənə müşahidə etmişik. Bu o deməkdir ki, yəni x ortanın limiti, yəni gözləməsinin limiti nəyə yaxınlaşır? Ümumi məcmu dəyişənə, məcmu təsadüfi dəyişənin riyazi gözləməsindən bərabər olur. Hipotetikdir, bu əlbəttə ki, tam olaraq bərabər deyil, amma biz fərz edirik və bu fərziyyəni irəli çıxırıq. Burada növbəti bir parametr bizdə nədir? Ardıcıllıq parametridir. Consistency, ardıcıllıq parametridir. Consistency daha çox ardıcıllıq yox, insistency, belə deyək də, daha çox təkiddən söhbət gedir. Deyək ki, məsələn, bunu biz necə qiymətləndirə bilərik? Deyək ki, məsələn, siz bir hər hansı bir sahə üzrə inkişaf etdirmək istəyirsiniz özünüzü, inkişaf etdirmək istəyirsiniz özünüzü. Burada iki sizin yolunuz var. Ya siz, deyək ki, məsələn, ətrafınızdakılar sizə deyirlər ki, yox, gəlin, siz, deyək ki, məsələn, idman edirsiniz siz və istəyirsiniz ki, öz əzələ kütlənizi artırasınız, inkişaf etdirəsiniz. Bir və sizin ətrafınızdakı dostlar deyirlər ki, sizə ki, siz bunu eləyin, onu eləyin, bu yaxşı olacaq, o yaxşı olur, o olacaq. Siz onların hamısını ignore eləyirsiniz. Yalnız özünüzün, yəni nəyini götürürsünüz, ardıcı olaraq çalışmağınızı götürürsünüz. Müəyyən müddətdən sonra sizə dəyişiklik yaranır idmanda. Amma kim ki sizə məsləhət vermişdi, ona o dəyişiklik yaramır. Bu nədir? Bu consistency, yəni öz etdiyinizdə ardıcıl və davamlı olaraq çalışmaq üzərində. Bu consistency onu bildirir. Yəni burada iki daha çox yəni şərt olur burada. Birinci şərt ondan ibarətdir ki, estimator, yəni bizim qiymətlərin statistikamız, yəni statistik qiymətləndirməmiz nə üçün? Seçmə təsadüfi dəyişənin statistik qiymətləndirməsi, əlbəttə ki, onun riyazi gözləməsi və onun dispersiyası, ondan da doğan standart kənarlaşması nəyi var? Ehtimal limiti var onun. Yəni, de ki, müəyyən bir limitə yaxınlaşır. İkinci məsələ burada nədən ibarətdir? İkinci burada condition nədən ibarətdir? Deməli, population xarakteristikası üçün həmin o limit bir qiymətdir, yəni müəyyən bir qiymətdir və getdikcə ikinci məsələ üçün getdikcə yəni o
təsadüfi seçmə təsadüfi dəyişən riyazi gözləmələri, yəni seçmədən çoxaldıqca o getdikcə daha çox pikə doğru gedir və məcmun təsadüfi dəyişən riyazi gözləməsi ətrafında daha sıx paylanır. Bu onun ikinci xarakteristikasıdır. Amma burada gördüyünüz kimi getdikcə bu deməli bizim yəni misalda hər iki deməli şərti burada ödəyir. Hər iki şərti burada ödəyir və bizim μx qiymətinin qiymətləndirilməsi üçün nə olur burada? Ardıcı olur. Qiymətləndirmədə ardıcı olur. Ekonometrika və statistika ilə bağlı sadə bir proqramlarda, sadə applicationlarda proqramlarda birinci daha çox birinci deməli şərt əsas burada götürülür. Yəni varians, yəni getdikcə sıfıra yaxınlaşır və paylanma daha da kiçilir. Yəni burada əsas daha çox sample size götürür. Varians daha da kiçilir. Daha bunu daha çox götürürlər. Lakin burada bir kifayət şərt də var. Yəni kifayət edici bir şərt də var. Kifayət edici şərt ardıcıllığın kifayət edici şərtindən ibarətdir. Qiymətləndirmə, məsələn deyək ki, onun variansı nə olmalıdır? Meylsiz qiymət olmalıdır. Harda ki, yəni deməli sample size, deməli bizim müəyyən bir seçmə təsirli dəyişənlər götürürük məcmudan. Bunun sayını artırdıqca bu nəyə yaxınlaşır? Variansı sıfıra yaxınlaşır. Varians daha çox sıfıra yaxınlaşır və paylanma da sıfıra yaxınlaşır. Qrafikdən də bunu görmək çox aydındır. Çünki görürük ki, yəni bizim əgər bizim estimator, yəni qiymətləndirməmiz meylsizdirsə, biz o sample size-ı artırdıqca, böyütdükcə yenə də o meylsiz qiymət olaraq qalacaqdır. Buradan da göründüyü kimi, yəni bu halda, yəni biz demək varians getdikcə azaldıqca, yəni getdikcə kiçildikcə azaldıqca nə olur burada? Bu deməli seçmə təsirli dəyişənlərin riyazi gözləməsinin getdikcə çoxaldıqca daha çox riyazi gözləmə, true riyazi gözləmə ətrafına paylandı və bu paylanma da nə olur? Unbiased, yəni meylsiz qiymət olur. Bu onun nə idi? Kifayət şərtidir. Lakin düşünək ki, biz deyək ki, bizim riyazi gözləməmiz, yəni 100-dür. Yəni, aydındır bu məcmun təsadüfi dəyişən üçün. Amma bizim götürdüyümüz sample ki, məcmun təsadüfi dəyişəni götürdüyümüz sample size bu seçmə müəyyən bir göstərici götürmüşük. Məsələn, 25 seçmə götürmüşük. Onun riyazi gözləməsini hesablamışıq hər biri üçün. Və onların ortalama riyazi gözləməsini hesablamışıq. Bizə bu meyilli qiymət verib burada. Burada nə baş verəcək? Yenə də biz yəni, artırdıqca, yəni biz qiymətləndirməmizi, yəni sample size-ımızı artırdıqca, yəni seçmə qiymətlərimizi artırdıqca, yenə də bu gəlib hara yaxınlaşacaq? Düzdür, biraz meyilli qiymət olacaq sadəcə, meyilli qiymət. Amma meyilli qiymət cüzi olacaq. Və bu deki getdikcə baxın 1600, yəni deki burada götürmüşəm 1600 seçmə təsadüfi dəyişən götürmüşəm. Onları qiymətləndirməmiş, onun ortalama kəmiyyətlərinin paylanmasını tapmağımız gəlib biz nəyə göstərir. Yenə də məcmun təsadüfi dəyişən riyazi gözləməsinin ətrafında paylanmasına bizə kömək edir və bizə də daha da yəni ona yaxınlaşdırır. Bu nə deməkdir? Consistency, bayaq dediyim misalda, yəni siz öz etdiyiniz işdə inadkarlıq göstərsəniz və siz etdiyiniz işi daha çox təkrarlasanız, daha çox etsəniz bunu və nəticədə nə olacaq? Sizdə müəyyən bir o nəticəyə yaxınlaşma daha da çoxalacaq və daha da yaxınlaşacaq. Hətta siz hər hansı bir işi deyək ki, məsələn düzgün istiqamətləndirmişsiniz, amma deyək ki, orada çoxlu bağlar var. Getdikcə bağlar da azalacaq, daha çox siz yaxınlaşacaqsınız, siz doğru o bildiyiniz o məqsədə yaxınlaşacaqsınız. Burada consistency, deməli, ardıcılıq üçün biz iki məsələni götürmüşük burada, iki şərti götürmüşdük bunları dedik. Bir misal verək, deyək ki, məsələn, Z bizim hər hansı bir ki, məsələn, riyazi bir hər hansı bir zət bizim x təsadüfi dəyişənləri sample size var, çoxlu götürmüşük biz, müəyyən bir sayı qədər n sayda bir seçmə təsadüfi dəyişənləri götürmüşük, onların riyazi gözləməsini bu formada hesablayırıq, 1 bölünsə m üstə gəl 1 bölünsə bir sayda hesablayırıq burada. Biz müəyyənləşdirdik ki, burada x nədir? Təsadüfi dəyişəndir, nə ilədir? Bilinməyən bir nəyi var onun? Riyazi gözləməsi var.
Ha, biz isteyelim ki mu x'i biz orada değerlendirelim. Biz ne edelim burada? Z'in riyazi gözləməsini tapırıq. Həmçinin de Z'in riyazi gözləməsini tapırıqsa sol tarafı, deməli onun sağ tarafını riyazi gözləməsini tapırıq. Və burada biz n eğer sonsuzluğa yaxınlaşırsa, n bölüsün n plus 1, yəni axırda nəyə verəcək bizə? Bizə 1 verəcək, yəni qiymət olaraq 1 verəcək bizə. Və nə olacaq bizdə? Getdikcə nə olacaq bizdə? Yəni bias, deməli meyillik yoxa çıxacaq bizdə. N eğer sonsuzluğa doğru gedirsə, bizdə meyillik yoxa çıxacaq bizdə, azalacaq bu da. Variasiyasında isə nə olacaq? Variasiyasında N sıfıra doğru getdikcə, yəni getdikcə daha da yaxınlaşacaq, əgər biz biasdirsə bu, bayaqki misaldan deyirəmsə, meyillidirsə, daha da yaxınlaşacaq nəyə? Riyazi gözləmənin, true riyazi gözləmənin əsas məcmu təsəvvü dəyişən riyazi gözləməsinin o arealı yoxdur, paylanma arealına çox yaxınlaşacaq və onun ətrafında paylanmasına çox yaxınlaşacaq. Ümumiyyətlə, bu seçmə təsəvvü dəyişənlərin çoxluğunu və onun ardıcılığını biz niyə bunda maraqlıyıq? Əgər meyilsizlik qiyməti yoxdursa, consistent qiymət, yəni ardıcıl qiymət, ardıcıl qiymətləndirmə, yəni biz müəyyən bir çoxlu sayda təsəvvü dəyişən götürmüşük, onları qiymətləndirmişsə, orada bir ardıcıl qiymət almışıqsa, nə kimi qəbul oluna bilər, nə kimi qəbul oluna bilər? Yəni meyilsiz qiymət kimi, yəni daha doğrusu ardıcıl olmayan bir qiymət kimi qəbul oluna bilər. Bu bir şərt. İkincisi, yəni həmişə, yəni lazım olmur məsələn ki, biz burada yalnız bir ki, məsələn, səsizli dəyişəni götürürük, bir dəfə sample götürürük və onu qiymətləndirir və bizim üçün o bir əhəmiyyəti kəsb etmir. Yəni, necə əhəmiyyəti kəsb etmir? Çünki biz bir riyazi gözləmə götürmüşük, bir məcmur təsizli dəyişəni yalnız bir sample söz götürmüşük, bunu qiymətləndirmişik və bu qiymətləndirmə əsasında biz məcmur üçün biz məcmunun parametrləri üçün bir nəsə bir fikir bildiririk. Əlbəttə ki, bu az ola bilər. Biz azlıqla razılaşa bilmərik. Biz ona görə biz nə etməliyik? Burada expected rule, yəni belə deyək də riyazi gözləmə qaydasından daha çox limitin, yəni ehtimalın limitinə getməyimiz bizim üçün daha yaxşıdır və bizə nə verəcək? Daha da yaxşı nəticə verəcək. Hətta bu deməli hardasa meyilsiz qiymət versə də bizim bir hər hansı bir seçmədə seçmə sayını çoxaldıqca bu meyilsiz meyilli qiymət versə də seçmə sayımız çoxaldıqca artıq bu meyilsiz qiymətə doğru yaxınlaşacaqdır. Həmçinin burada ehtimalın qaydaları, yəni ehtimalın limit qaydalarının bəzi elə bir ki burada xarakteristikaları var, yəni daha doğrusu xassələri vardır. Məsələn ki ehtimalın limit qaydalarında x üstəgəl y üstəgəl z bu ehtimalı üçün limit hesablayırıqsa, onların ayrıca hər birində limit hesablanır. Həmçinin də əgər bizdə burada b bir konstantdırsa, onu x-ə vurmuşuqsa, bunun limiti hesablayır. B burada probability limitin əvvəlinə çıxa bilər. Həmçinin deməli, sabit kəmiyyət üçün də probability limit onun özünə bərabər olacaq. Lakin növbəti də burada x və y-in probability limiti burada belə bir həmişə doğru olmaya bilər. Çünki əgər x və y bir-birinə asılı dəyişən deyilsə, onların probability limiti bir-birinə hasili, yəni həmişə bir belə deyək də nə vaxt bu, yəni problemlə üzləşirik biz, əgər o x və y bir-birinə asılı olmayan dəyişəndirsə. Deməli, dolayısıyla belə deyək də x bizim izah edici dəyişəndirsə, y bizim yəni asılı dəyişəndirsə, əgər onlar arasında bir asılı əlaqəsi yoxdursa, deməli onların kovariansı 0-a bərabərdir. Və x bölünsün y, yəni belə bir bizim bir probability limit varımızdırsa, burada artıq x-in y-ə bölünməsi, yəni probability limit x bölünsün probability limit y, yəni bu formada deməli açıqlama veririk, decomposition veririk, amma burada bir məsələ vardır ki, əlbəttə ki probability limit y bərabər deyil 0-a, yəni 0-dan fərqli bir rəqəm olmalıdır. Həmçinin də funksiyanın, hər hansı bir funksiyanın x-ə tətbiq olmuş funksiyanın probability limit, yəni ehtimal limiti nəyə bərabərdir? Ehtimal limitinin, x-in ehtimal limitinin funksiyasına bərabərdir. Burada bir asimptotik analiz üzərində belə bir misal yerinə yetirməyə çalışaq. Y bərabərdə alfa vurulsun z, yəni belə bir model üzərində biz bunu etməyə çalışaq. Deməli, y nəyə bərabərdir? Burada alfa bir hər hansı bir konstantdır, yəni sabit yəməkdir. Z də burada bizim nədir? Bizim təsadüfi dəyişən, ən az başqa bir variable-dır. Deyik ki, biz
Yəni bizim bir dəyişənimizdir. Biz bunu açıqlama edirik. X bərabərdə Z üstə gəlsin W. Yəni burada Z özü nədir? Yəni buradakı Z özü X-dən ibarət. X bərabərdə Z üstə gəlsin W-dən ibarət. Belə bir şey olsa. Deməli, əgər alfa üçün biz estimator hesablasaq, alfa üçün Y bölünsün X orta. Y orta bölünsün X orta. Yəni yani biz demirik ki, yani bu mütləqdir ki, yani belə bir estimatordur. Sadece bir belə bir estimator verir ki, Y orta bölünsün X orta. Bunların nisbətinin yani bir qiymətləndirmə kimi veririk. X Y orta bölünsün X orta veririksə, burada Y ortanı da əvəzləyirik, X ortanı da əvəzləyirik və yerinə qoyuruq. Decomposition edirik burada. Həmçin burada biz nəyi tapırıq burada? Ki məsələn biz istəyirik ki burada limiti nəyə görə tapaq? Error termə görə limit tapaq burada. Yəni error termə görə limit tapaq. Amma dolayısıyla limit tapaq deyərkən burada error termü, yəni bu errorun, yəni bu xətaların ki məsələn qiymətləndirir o belə deyək, onlar meyilli qiyməti yoxsa meyilsiz qiyməti, bu xətaların meyilsiz. Amma bunu biz edə bilmərik. Başqa bir qaydadan biz bunu per limitlə edə bilərik. Per limitlə eləsək, artıq burada Z bərabər olur. Z-in ortası, yəni Z-in orta qiymətləri belə götürək. Bərabər olur nəyə? Mu Z-ə bərabər olur. Və limit, əlbəttə ki, orada xətalar bir kəmiyyətdirsə, yəni ortalaması nəyə bərabər? Sıfıra bərabərdir burada. Biz bunu açıqlama etsək və qiymətlərin yerinə qoysaq, nəyə gətirib çıxaracaq? Hər iki üçün, həm sürət üçün, həm məxrəc üçün probability limit varsa, biz onları qiymətlərini yerinə qoysaq, nə alacaq bizdə? Axırda biz belə bir qiymət alacaq. Alfa mu z bölünsün mu z və sonda biz nə çıxacaq? Deməli, y orta bölünsün x orta, yəni bunun nisbətinin probability limit nəyə bərabər olacaq? Müəyyən bir alfaya bərabər olacaq. Əlbəttə ki, burada götürürük ki, x ortanın, deməli, probability limiti sıfırdan fərqli bir rəqəmdir. Bu qiymətləndirməni edərək, həmçində bir assumption, yəni bir müəyyən bir özümüz üçün şərt götürərək ki, mu z bərabər deyil sıfıra, belə bir şey edərkən, qiymətin, statistikanın consistency, yəni ardıcıl olduğunu praktik olaraq sübut etmiş oluruq. Çünki həm W üçün, həmçə yuxarıdakı, həm də aşağıdakı W-lər üçün biz per limit hesablayırıq. Yəni, həm sürət üçün, həm məxrəc üçün. Və bunları hesabladıqdan sonra, yəni açıqlama versək buradan, alfa öz yerində qalır. Çünki sabitin probability limit ilə sabitin özünə bərabərdir bayaqki qaydalardan. Həmçində açıqlama versək, Z ortalamanın probability limit nəyə bərabərdir? Mu Z-ə bərabərdir. Biz çünki sample size-ı artırdıqca nəyə yaxınlaşır o? Məcmu təsadüf dəyişənin riyazi gözləməsinə yaxınlaşır əlbəttə ki. Və burada yerinə qoyduqdan sonra biz bunu tapırıq. Amma bu o demək deyil ki, yəni bu consistency, yəni asimptotik xarakteristikanın, yəni elə ən sonuncusu elə budur. Bundan başqa da bir deməli bir qayda var. Ona deyilə mərkəzi limit teoremi. Mərkəzi limit teoremindən bu məsələlərin daha da anlaşılıqlı olacaq sizin üçün. Çünki mərkəzi limit teoremi daha çox bu verəcəyim izah mərkəzi limit teoremindən daha çox big data ilə məşğul olanlar, data science ilə məşğul olanlar üçün daha belə aktualdır. Çünki orada sample size-ın artırılmasının önəmi daha çox vurgulanır. Belə əziz dostlar, bir videonun da sonuna gəldik. Dinlədiyiniz üçün təşəkkür edirəm. Kanalımızda qalın, kanalımıza abunə olun. Sizi maraqlandıran sualları komment hissəsinə yazın. Biz bütün kommentləri oxuyuruq. Onları cavablandırmağa çalışacağıq. Hər birinizə təşəkkür edirəm. Sağ olun.